Maliyyə Nazirliyi qarşısında etiraz aksiyası keçirən Savetski sakinlərindən biri Raul Yusifzadə saxlanılaraq Nəsimi rayon 21-ci polis bölməsinə aparılıb. Polis bölməsindən buraxıldıqdan sonra kanalımıza müsahibə verən vətəndaş bildirir ki, o heç bir qanun pozuntusu etməyib, sadəcə konstitusion hüququ olan söz azadlığından istifadə edib. Polis bölməsində isə bazar ertəsi Raul Yusifzadəyə zəng ediləcəyi və məhkəmə prosesi keçirilmə saatı haqqında məlumat veriləcəyi bildirilib. Daha ətraflı video reportajda. Mən Yusifzadə Raul Rəhimoğlu. Mən öz konstitusion hüquqlarımdan istifadə edərək orada Nazirliyin qabağında, Maliyyə Nazirliyin qabağında öz fikrimi, fikir azadlığımı, söz azadlığımdan istifadə edərək öz fikrimi bildirirdim. Düz də ola bilsin, biraz agresiv formada bildirmişəm. Ancaq polislər imkan vermədi. Polislər mənə götürdülər, apardılar. Yəni mən heç bir müqavimət göstərmirdim. Yəni mən dedilər otur maşına, sərbəst oturmaq razılıq verdim. Yəni oturdum. Düzdür, gətirdilər bölməyə. Bölmədə biraz saxlanıldım səhərə qədər. İndi bilmirəm nə ilə bağlıdır. Yəni məni birinci gün inşallah ki aparacaqlar məhkəməyə. Məhkəmə inzibati qaydada. İndi mən ola bilsin, mən səhv məndə olub. Yəni çox ucadan və çox aqressiv danışmışam. Ancaq mən sözümü bildirmək istəyirəm ki, bizim pullar qayıtmalıdır. Bu haqsızlığa, yəni heç kim polisi qabağa verib o haqsızlığı örtə bilməz. Çünki mən tək deyirəm, bizi kimi minlərlə sakinlər var ki, hamısının haqqını tələb edirlər. Pullar allanılıb, verilməyib. İndi polisin də vəzifə borcu nədir mənə? Saxlamaq. Birinci gün məhkəmə nə zamandır, saat neçədə, harada keçiriləcək? Dedilər mənə zəng olunacaq, yaxınlaşarsan məhkəməyə. Yəni məhkəmədə sağ olsun Nəsim rayon polis idarəsinin rəhbərliyi, yəni ki əlilliyimi nəzərə alıblar, yəni sağ olsunlar. Birinci gün məhkəməyə gedəcək material, ola bilsin ki cərimələdilər. İnşallah ki cərimələdilər, yəni ki belə qutarar. Mən söz azadlığımdan daimi istifadə edirəm. Öldürsələr də belə eləyəcəm. Yəni mənə dəxlisi yoxdur harda ölüm. Sən ona mənə belə pis çıxmasın. 1-2 il ömrüm qalıb. İstəyir içəridə, istəyir çöldə. Prosta yəni haqq geçdi öz yerini tutacaq. Yəni o mən nə haqqına durub qışqırıb agitasiya aparmıram ki, mənə lazımdır ki bizə dəymiş ziyanlar, pullarımız qayıtsın hamısı. Yəni bu burada millət hamısı küçələrdədir. Bu qədər millət polis idarələrində hamısı qeydiyyatdadırlar. Ev eşiyi yox. Mən özüm yoldaşımın evində qalıram. Niyə? Mən Sovetskidə böyüm, doğulmuşam, böyümüşəm. Mən gəlib yoldaşımın evində yaşayıram. Çünki hökumət mənim pulumu vermədi. Ki, yəni mənim haqqım tamamilə cənab prezident dediyi qədər summa verilsin. Yəni cənab prezident 3158 manat göstəriş verilib ki, verilsin. Bunlar 1500 manat verirlər, kimə 10.000 verirlər, kimə 20.000 verirlər. Cavanşir adında bu şəxs, bu indi də Elşad düşüb ortalığa, yasamalın icra başçısı. Yəni oyun çıxardır. Nə bilim, indi Allah kərimdir də, haqqı deyən həmişə əziyyət çəkir. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.